Benim teatra gelişim çok garip olup küçük vaktimden çünkü anam işleyirdi bu teatrda. Mütemadi ben anamın yanında olurdum. Gastrola gelirdi. Mütemadi bir yerde olurduk. Özüm de o vakit mektepte okuyordum. Mektepte okuyanda Don Pener vardı, Pener evi. Orada benim hevesim olurdu oraya gidip gelmeye. Bir defa ne ter olursa onda rahmetli İbrahim Hemziyev teze gelmişti. Oranın müdürü kimi gelirdi Pener evini. Gördü ki gün mütəmadi mən dərsdən çıxan kimi bura gəlir. Məndən çox maraqlandı. Bir gün soruşdu məndən, ancaq həqiqətən Xədicə xanımın qızı olduğunu bilmirdi. Sonra birdən yanaşdı mənə, Sofya, qızım, adı nədir, ismi Sofya. Ferhat Şirin tamaşasında ahırıcı perdede bir reks yeri vardı, mahnı yeri var idi. Dedi kızım sende bir ses tonu var mı? Onda da güzel sesim var dedi benim. Dedim ha. Beni seherse davet elədi tiyatra. Tiyatra geldi. Çok hoşuma geldi. Cezbelerdi beni bu tiyatro. İlk rolümü de onu o verdi ki Ferhat Şirin tamaşasında Ozan kızı. Hem okuyordum, reks edirdim, hem oynuyordum. Bu Mirim Əllimin çok haddinden ziyade hoşuna geldi. Ben de mektepte okuyordum. Sonra dedi ki, kızım seni davet etsek tiyatra, başka bir rollere gelersen mi? Mən böyük memnuniyetle zaten dedim ki, Mirim Əllim. Böyük həvəslə gələrəm. Mənim də xoşbaxtlığım odur ki, mənim naturam Azərilik, Azəri qızına o qədər bənzəyiş yoxdur. Nəsə inostranlı, rus demişlər, inostranlı vid. Ona görə də bütün bu klassik əsərlər, teatrda olan klassik əsərlərin hamısını mən oynamışam. Eteri, Bizvini Vinovatı, Günahsız Müqəssirlər, Krucinina, Dezdemona, hamısını ben oynamışım.
Moskvadan da gəlib baxmışdılar oyuna. Mənə Moskvadan göndərmişdilər orden. Отличный работник искусства СССР. Zəmincə 52-də idi, xalq artistini aldım. 96-cı ildə şöhrət ordenini aldım. Elə bir rol vermişdilər mənə ki, yaxşı adam. Deyib, Türkiyədən tərcümə idi, ancaq tərcüməçisi Bakının rejissoru idi. Rejissor idi, gəldi, bərdə. Bunun üçün də o da 45 yaşım var idi. 45 yaşım var idi, oynadığım surət 15 yaşında. Bunun üçün də çox belə mütəmələ sporu getdi. Ki, axı, cavan qızlar var, Sofya xanım deyə, 15 yaşında qızı oynasın. Onda da rejissorumuz Vəli Babayev idi, Vəli Babayev. O çox inad elədi, dedi, yox, madam ki, mən vermişəm bu rolü Sofya xanıma, 15 yaşında qızı, yaşını nəzərə almıram, o oynayacaq. Mən o günkü günü, Həqiqən yadımdan çıxa da bilmirəm. Bircə şeyə fəxr edirəm ki, mən olmasam da, indi mənim iki oğlum mənim sənətimin davamçısıdır. Onu da deyim ki, teatr belə sənətdir ki, teatrdan ayrılmaq çox çətindir. Başqa heç nə istəmirəm.
ne bakıramsa xeyir görmür. Yalan yaraşmıyor gül dodaqlara. Vav! Yaxşı mən nə deyim, baxdı qara. Bundan danış. Danış görüm sən. Niyə öz bəxtinə qara?